Salam hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalandan yeni bir mənzil təşrif göstərirəm. Mənzilimiz yerləşir Xırdalanda Texnikumun yaxınlığında, Bakı-Sumqayıt yolunun kənarında. Bütün marşrutlar keçir binanın qarşısından. Yerləşmə yeri binanın çox gözəl yerdə yerləşir. Mərtəbə 13 mərtəbəli binanın 12-ci mərtəbəsindədir mənzilimiz. Bura mənzilimizin qonaq otağıdır. Belə bir gözəl qonaq otağı var. Mənzilimiz şəxsi istifadə üçün təmir olunub. Hal-hazırda yaşayış da var mənzilimizdə. Mənzilimizin giriş hissəsidir, koridorudur. Belə bir şkafda yığılıb. İnterneti də var. Giriş qapısıdır. Ümumi sahəsi 86 kvadratdan ibarətdir. 86 kvadrat sahəsi var. Ümumi 3 otaqdan ibarətdir. Qeyd edim ki, ümumi 3 otaqdan ibarətdir. Bura yataq otaqlarla biridir, ikinci otaqdır. Mənzildə qalacaq mətbəx mebeli və kombi. Evdə hal-hazırda da kombi işləyir. Mənzil istidir, yəni. Çox gözəl təmir olunub. Gördüyünüz kimi yüksək keyfiyyətlə təmir olunub. Sanitar qovşağı istipoldan ibarətdir. Burada isə digər yataq otağımız yerləşir. Üçüncü yataq otağıdır. Mənzilimiz 3 otağa düzəlmədi. Belə bir qardrov da yığılıb. 3 otağa düzəlsə də, yəni çox gözəl düzəlib. Belə bir qardrov da yığılıb burada. Paltar asmaq üçün, paltar yığmaq üçün. Zövq uyğun təmir olunub ev sahibi. Belə bir isə sanitar qovşağı yığılıb. Moydadır qoyulub. Duş kabini qoyulub. Gördüyünüz kimi. İnsə keçəcəyik mətbəxə. Mətbəxi də çəkib göstərəcəm sizə. Desə yerləşir mənzilimizin mətbəxi. Belə bir mətbəxi var. Gözəl mətbəx mebeli seçilib, vurulub. Mənzil də gördüyünüz kimi işıqlı mənzildi, geniş mənzildi. Və mətbəxdən balkona çıxış var, şəhərə baxır. Belə bir balkonu var. Əgər bu mənzil, yəni qiyməti, sahəsi sizə uyğun deyilsə, siz yenə də bizlə əlaqə saxlayın. Biz sizə başqa mənzillər tapmaqda yardımcı olarıq. Əlavə mənzillə bağlı nə sualınız olsa, nömrə olacaq ekranda. Zəng vurub əlaqə saxlayıb, gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bu qədər, sağ olun.